Salam, bugünkü videoda sizə bağ təyinatlı traktor haqqında danışacağım. Konkret olarak Solis NT90 modelinin icmalını sizə təqdim edirik. Onun hər tərəfli texniki xüsusiyyətləri haqqında, interyeri və eksteriyeri haqqında, agregatların qoşulma imkanları haqqında məlumat verəcəyik. Gəlin keçək videoya. Solis brendinin bax bu traktorlar seriyasında aerodinamik kapot, ikili led ışıqlar var, yəni yeteri kadar müasir harici görünüşü var. Ama kapotu kaldıranda bizim için vacib olan hissedar hakkında danışaq. Burada 90 at gücündə turbo ile təciz olunmuş dizel mühərriyi qoşulub və bu mühərriy 4 silindirlidir. Və həmçinin burada neler var? Gördüyünüz kimi büyük, keyfiyyətli hava təmizləyici filtr var burada. Eyni zamanda şlanglar keyfiyyətlidir burada, kapot altı qazan da burada görürük. Kompresor və digər hissələr hamısı yerində. Dostlar, həmçinin qeyd edim ki, bu dizel mühərrikli traktorun sərfiyyatı haqqında da onu da vurğulamalıyam ki, əlbəttə ki, sürücünün hansı agregatla işləməsindən asılıdır, harda, hansı şəraitdə. Yəni bütün bunlar əlbəttə ki, dizel mühərriğin sərfiyyatına birbaşa təsir göstərir. Həmçinin daha ön hissəsi haqqında danışırıqsa, onu da vurğulayım ki, burada qoşulan hər biri 31 kilogram çəkisi olan əlavə yüklər də var ki, yəni iş zamanı arxada olan yəni bu dartma kompensasiya olsun. Yəni bunları artırmaq da olur, azaltmaq da olur istəyə və şəraitə uyğun olaraq. Traktorun akkumulyatoru isə bax bu hissədə qapalı şəkildə yerləşir. Radiatorun həcmi böyük olduğundan isti yay günlərində günəş altında işləyən zaman traktorun qızmasının qarşısını alır. Həmçinin arxada isə, radiatorun arxasında isə plastik pər yerləşir. Traktorun yan tərəfindəyik. Bu deməkdir ki, əvvəlcə sizə yanacaq çənə haqqında məlumat verəcəm. Onun tutumu 71 litrdir. Təkərlərin ölçüsünə isə ənənəvi olaraq ölçüsləri haqqında danışım. Belə ki, ön təkərlərin ölçüsü 8.0-18-dir. Arxa böyük təkərlərin ölçüsü isə 14.9-24-dir. Traktorun eni 1430 mm-dir, uzunluğu 3800 mm, hündürlüyü isə 2300 mm-dir. Ümumi çəkisi isə 2940 kg-dır. Bəlkə də sizi ən çox maraqlandıran traktorun arxa hissəsində yerləşən detallardır. Buradakı məsələlərdən niyə görə? Çünki doğrudan da traktorun işi üçün lazım olan məsələ bu qollardır. Burada ənənəvi olaraq hidravlik qollar yerləşir, yəni agregatlar məhz bura qoşulur. Hidravlik qolların məhz yük götürmə qabiliyyəti 2500 kg-a qədərdir. Onlar kat-2 kateqoriyasına uyğundurlar, yəni 3 nöqtəli birləşmə var burada. Və əlbəttə ki, agregatlar haqqında az sonra danışacağım, hansı agregatlar bura qoşula bilər. Hələlik isə deyim ki, mühərriyin dirsəkli valı dəqiqədə 2000 dövrlə fırlanır. Quyruqlu mil isə 540 və 540E rejimində işləyə bilər, yəni onun fırlanma sürəti budur. Həmçinin burada gördüyümüz 2 cüt hidravlik qoşulma var burada, yəni çıxış və girişdir, həm də onlara yağ girişləri də deyirlər. Bu qol isə arxa qoşquları sabitlənmək üçün lazımdır. Həmçinin arxada gördüyünüz bu çıxış isə elektrik qoşulmadır, yəni qoşulan agregatların elektrik qidalanması üçün, yəni onu ötürmək üçün lazım olan bir çıxışdır. Traktorun təkər sistemi isə 4V-dir, yəni 4-ü də çəkən traktordur. Solis NT90 modelinə uyğun, yəni tam rahat qoşa biləcəyiniz agregatlar isə bunlardır. Torpağın hazırlanma prosesi və bitkilərə qulluq üçün 3 korpuslu kötan, məhsulun daşınması üçün 4 və 6 tonluq lafet, bağınızı şunlayarkən yüngül diskli mala, torpaq frezi istifadə edə bilərsiniz. Çöp və bitki qalıqlarını doğramaq üçün çöp doğrayan, həmçinin bitkilərə qulluq etmək üçün pərli dərman çiləyəndən də istifadə etmək mümkündür. Solis NT90 modelin kabini haqqında sizə məlumat vermək istəyirəm. Birincisi, həmişəki kimi görünüş haqqında deyim ki, burada hər tərəf şüşədir, ona görə də 360 dərəcə sürücüyə əhatəni görməyə yəni imkan verir. Bu, rahatlıqdır. Həmçinin, həmişəki kimi vurğulayım ki, nazik çərçivələr də eyni zamanda görüntüyə mani olmur. Və müasir, çox müasir şəkildə təchiz olunub, yəni tam avadanlıqla. Kondisioner, dostlar, filtrli, salon filtri də var ki, bu da xüsusilə toz torpaqda
çok güzel bir efekt verir. Yani sürücü tozdan əziyyət çekmiyor. Kondisioneradan başka kızdırıcı, elbette ki idare etme organlara keçeceğim. Evvelce deyim ki, burada tam müasir bir panel koyulub, elektron paneldir. Yani bütün göstericiler, sensörlerin de ışıkları, göstericileri hamısı bak burada sürücünün önünde əks olunub. Burada kabinde həmçinin hansı idare etme organları var? Bax, benim yani sürücünün solunda PTO'dur, yani o VOM deyirlər de ona. Onun yani bayağı arxada göstərdiyim sizə 540 ve 540E bax bu rejimler arasında onu dəyişən, onu tənzimlənən bir rıçaqdır. Daha sonra sürətlər qutusu bir neçə rejimi olduğu üçün biri sükanın solunda isə, biri isə sürücünün sağındadır. Traktorun sürətlər qutusu 12 irəli və 12 geri formasındadır. Müxtəlif iş şəraitinin tələblərinə uyğun olaraq sürət seçimləri qoyulub və bu da sahədə şum işini görəndə çox effektivdir. Həmçinin sürücünün sağında olan bax burada müxtəlif rıçaqlar var ki, onlar da arxada aqregatları idarə edən, qoşquları idarə edən həmin o qolları da tənzimləməyə də imkan verirlər. Həmçinin pedallar burada asma sistemləndir, həmçinin əyləc burada hidravlikdir və sürücünün oturacağı da yetəri qədər rahatdır. O da komfort bəxş edir ki, sürücü uzun müddətli iş zamanı yorulmasın. Yəni həm onun tənzimləməsi var, həm də üzlüyü də hər bir halda sürücünü yormur. Bu model həmçinin audio sistemlə təchiz olunub. Bugünkü videoda sizə Solis NT90 modeli haqqında danışdım. Bir daha qeyd edim ki, bu Bax təyinatlı traktordur. Bu isə o deməkdir ki, Bax təsərrüfatınızdakı bütün işlərdə özünün ölçüsünə görə, özünün texniki göstəricilərinə görə tam rahatlıqla işlərinizi görməyə kömək edəcək. Odur ki, yeni videolarımızı izləmək istəyirsinizsə, sosial mediada səhifələrimizi izləməyə davam edin.